X xəstəliyi pandemiyaya səbəb olacaq naməlum patogendir. Biz əgər baş verərsə sualını vermirik. Nə vaxt baş verəcək sualını veririk. Davos forumunda Ümumdünya Səhiyyət Təşkilatının baş direktorunun bu çıxışından sonra dünya mediası dərhal bu çağırışa cavab olaraq X xəstəliyinin təhlükəsinə dair alimlər xəbərdarlıq edir. X xəstəliyi nədir? Yeni təhlükə, yeni pandemiya başlıqlı məqalələr dərc etməyə başladı. Bugünə kimi məlum olan yeganə fakt odur ki, X xəstəliyi COVID-19-dan dəfələrlə çox insanı öldürə biləcək hepatitik virusdur və bu rəsmi proqnozdur. Bunlara rəğmən ən mühüm fakt ondan ibarətdir ki, xəstəlik hələ mövcud deyil, lakin Rusiyalı həkimlər X xəstəliyini sürətlə mutasiyaya uğrayan, qızılça kimi yolxucu və ispan qripi qədər ölümcül olan virus, bakteriya və ya göbələk infeksiyası kimi təsvir edirlər. X xəstəliyi kimi bir xəstəlik yoxdur. Çünki bu xəstəlik üçün xüsusi patogen yoxdur. Bu, viruslar toplusudur. Virusların patogenlərini müəyyən etmək üçün bir araşdırmadır. Bu toplu həm təhlükəli, həm də çox yoluxucudur və infeksiya nisbəti də çox yüksəkdir. Xəstəlik özü isə qızılca, COVID-19 kimi özünü göstərir və yüksək hərarətlə müşahidə olunur. Ona görə də üst dünyanı yeni pandemiyaya hazır olmağa çağırır. Hazırda tridemiya termini çox tez-tez istifadə olunur. Bu, infeksiyaların qarışıq qurulduğu zamandır. Söhbət viral və plazma infeksiyalarından gedir. Bu səbəbdən də X xəstəliyi insanlarda baş verə biləcək hər hansı bir gözlənilməz patogenə aiddir. Tez-tez rast gəlinən patogenlər isə mutasiyaya uğrayanlardır. Təbii ki, indi bu X virusunun necə mutasiyaya uğrayacağı məlum deyil. Lakin ən gözlənilməz mutasiya virusun heyvandan insana keçməsidir. Bir müddət əvvəl isə Ümumdünya Səhiyyə Təşkilatı X xəstəliyinin COVID-19-dan 20 dəfə daha çox ölümə səbəb ola biləcəyi iddiası ilə çıxış edib. Həkimlərin də fikrincə, bu xəstəliyin yayılma sürəti Ebola və COVID-19-la müqayisədə çoxdur. Bu xəstəlik bir neçə virusun birləşməsindən ibarət olduğu üçün tamamilə fərqli şəkildə özünü göstərə bilir. Bu virus qızılca, HIV infeksiyası, ispan qripi, Ebola, donuz qripi kimi təhlükəlidir. Buna görə simptomlar tamamilə fərqli ola bilər. Həm də şəkəri, diabet və onkoloji xəstəliklərdən əziyyət çəkənlər üçün də təhlükəlidir. Uşaqlarda isə xəstəlik qızılca, su çiçəyi və qızdırma kimi özünü göstərə bilər. Bu arada Rusiyanın istihlakçıların hüquqlarının müdafiəsi federal xidmətindən bildiriblər ki, hazırda Rusiyada bütün viruslar üzrə epidemioloji vəziyyət sabitləşib, baxmayaraq ki, xəstəlik nisbəti yüksək olaraq qalır. Vətəndaşlar isə öz sağlamlıqlarının qeydinə qalmalı profilaktik tədbirlərə əməl etməlidirlər. Standart və artıq tanınmış ehtiyat tədbirlərindən başqa söhbət gigiyena qaydalarından gedir. Hələ yeni bir şey icad edilməyib. Bu maksimum 1,5 metr məsafə və izdihamlı yerlərdən uzaq olmaqdır. Müalicə taktikası məsələsi isə qlobal səhiyyənin memarları üçün hələ də sualdır. Deyilənlərdən də aydın görünür ki, bəşəriyyət yeni təhlükə ilə üz-üzədir. Ümumiyyətlə isə hələ 2018-ci ildə Ümumdünya Səhiyyə Təşkilatı X xəstəliyini prioritet xəstəliklər siyahısına daxil etsə də, bu xəbər yalnız son aylarda ciddi müzakirələrə səbəb olub. Bütün hallarda gedişatdan asılı olmayaraq əsas odur ki, sağlam olaq. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.